rayonuna gəlmişəm, Göyçə şəhərinə. Həndə çox adam var burada. Hal-hazırda bura deyilənə görə mərkəz bir yerlərindən biridir. Standart bir festivalda heç bir fərqliliyi yoxdur, heç bir fərqliliyi yoxdur. Yəni, ilkin təəssürat budur, həddindən çox adam var, müxtəlif brendlər özlərinin standlarını qoydular və orada təqdim edilər özlərinin yeni məhsullarını. Azərseli gördüm, Norman Mayıl gördüm və digərlərini. Bura isə şəhərin mərkəzidir. Yəni, həddindən çox turistə var burada, həddindən artıq çox. Yəni, belə tutub gəzmək belə olur. Bu arada stabilizatorumuz rayatkası qutardı. Başlamamışdan qaba. Belə. Deməli, mən indi sizinlə bu Nar Festivalı haqqında qısaca fikirlərimi bölüşəcəm. Ümumilikdə həddindən çox adam var və inanılmaz dərəcədə turist var. Əsasən də belə baxdım, rayonlardan gələnlərdir və Bakıdan da gələnlər kifayət qədər. İl ərzində bir dəfə bu şəhərdə böyük bir möhtəşəm bir tədbir keçirilir və bu tədbirdəki sevməyə haqları var və həqiqətən də yerli cəmaat çox güclü hazırlaşırlar buna. Deməli, Göyçə şəhərində mərkəzi bir küçə var. O küçənin də əsasında bu festival keçirir. Festivalın əsas məqsədi mən belə başa düşürəm ki, bura turistləri cəlb etmək və yerli insanları yerli brendlərin burada tanıdılması, həddindən çox brendlər var idi. Hava burada istidir. Belə deyim, Nar Festivalına gəlməyinə dəyər, sadəcə olaraq o festival onun o şəxslər üçün əndirə tutulub ki, mən belə başa düşürəm, azlar ki, səsli köylü yerlər sevirəm. Belə, mən bura necə gəldim? Bura avtobusa bilet tapmadım. Yol maşınla gəldim, 06 ilə Sovetlər Birliyindən qalmış avtomobil olan 06 il var. 15 manata gəldim. Başı ümumiyyətcə festival ərəfəsində hər bir yer dolu olur. Mərkəzdə olan bütün kafələr doludur, yer yoxdur durmağa. Eləcə, bu da yəni istisna deyil ki, normalda 10 manata yol maşınları Bakıdan Göyçəyə gətirirlərsə, festival ərəfəsində bu qiymət biraz bahalaşır. Avtobusun qiyməti isə 6 manat, 6-7 manat civarındaydı. Heç kəsə sirr deyil ki, Göyçay özlü arayla məşhurdur və burada navlar satırlar. Gəlin sizə göstərim. Asaka bu yerlidir, özünüzün bağınızdandır. Bəli, bəli, tam artıq.
срочную. Чекай, кожа чем добан. Чекай, İnsanlar burada çok mecburlar. Haydi. Sorry, sorry. Dikkatimi çeken bir tane nar satılan yer oldu. Burada demel neyinlikler. Demel narı götürdüler, aralı tergere. Gördüğünüz gibi. Ve istenen şahıs yakınlaşıyor. Buradan bir tane narı götürüp tadına bakabilir. Ben de... Ben de onlardan geri kalmadım. Dediğim ki, bura daha maraqlıdır mənə görə. Çünki mən buranı belə də təsəvvür edirdim. Yuxarıda çox IQ vardı, musiqin səsi çox, gənclər çox. Yəni, tərpəməyə yer yox idi. Amma burada çox yaxşıdır. Mən xoşuma gəlir bu hissə. Deməli, yerli cəmaat mənə məsləhət gördü ki, gəlim Göyçay şəhəri mərkəzi stadionuna və dedilər ki, festivalın əsas kulminasiya nöqtəsi burada olacaq. Və indi isə qəndim görək nə var burada. Hiss olunur ki, stadion təsə düzəlib. Belə. Yəni, stadion dedikləri budur. Evdə böyüklüyü olmayan bir stadiondur. Və çox da musiqi çalınır burada. Bu da səhnə.